Prezident İlham Əliyev Moskva səfərindən sonra Qarabağla bağlı Bakının mövqeyini təzələdi və bütün tərəflərə mesajlar verdi. ABŞ, Fransa, Avropa İttifaqı, Rusiya, İran və ermənilərə. ABŞ və Fransaya açıq şəkildə bildirdi ki, Qarabağda ermənilərə status verilməyəcək Dağlı Qarabağ ifadəsi yoxdur və münaqişə bitib. Bu, ABŞ dövlət katibi Blinkenin və Fransanın Ermənistandakı səfirinin Paşinyanla görüşdə dediklərinə cavabdır. Əliyev hər iki ölkənin adını çəkərək ünvanlı mesaj ötürdü və 7 iyul fərmanını xatırlatmaqla məsələni rəsmi şəkildə həll etdiyini vurguladı. Avropa İttifaqı Şurasının prezidenti Şar Mişelin Dağlı Qarabağ və status ifadəsini işlətməməsini alqışladı, lakin əlavə etdi ki, Mişelin sərhəd məsələsinin mübahisəli ərazi adlandırması qəbul edilməzdir. Bu, Avropa İttifaqının sərhədlərin delimitasiyası prosesində vasitəçilik təklifindən diplomatik şəkildə imtina edilməsi kimi qəbul edilə bilər. İlham Əliyevin Putinlə görüşdən sonra səsləndirdiyi bu fikirlər iki ehtimalı gücləndirir. Bir, Əliyev Qərbin statusu üzərindən Rusiyanın vasitəçiliyinə risklər yaratdığı tezisini Putinlə müzakirə edib və Moskva danışıqlarında münaqişənin bitdiyi mövqeyini yenidən gücləndirib. Bakıya qayıdan kimi ABŞ və Fransaya açıq mətnli münaqişənin həllində əsas vasitəçi olan digər həmsədir ölkənin Rusiyanın da eyni mövqeyi paylaşdığı mesajını verir. İki, Moskvada Rusiyanın vasitəçiliyi ilə sərhədlərin delimitasiyası və yeni sərhəd müqabiləsinin imzalanması haqqında razılaşma əldə olunub. Hərçənd prezidentin Rusiyaya da ünvanladığı mesajlar var və bu Moskvada qapalı danışıqlara dair müəyyən təsəvvürlərin yaranmasına imkan verir. Əliyev bildirir. Qarabağda cəmi 25 min adam yaşayır. 50 mindən çox adamın qayıtdığı məlumatı həqiqəti əks etdirmir. Azərbaycan PEK vasitəsilə gündəlik monitoring aparır. Xankəndidə və Laçın dəhlizində nə baş verdiyini yaxşı bilir Bakı, Rusiyanın Qarabağa qayıdan ermənilərin sayı ilə bağlı məlumatının yalan olduğunu bəyan edir Bakı, Rus sülh məramlılarının nəzarət etdikləri ərazilərdə missiyasına uyğun fəaliyyət göstərmədiyi, Laçın dəhlizindən qanunsuz şəkildə xarici avtomobilləri buraxdığının mesajını verir. Mümkündür ki, Moskva danışıqlarında Əliyevlə Putinin sülh məramlıların fəaliyyəti və ermənilərin sayı haqqında açıqlanan rəqəmlə bağlı fikir ayrılığı olub. Və Əliyev Bakıdan Putinə mesajlarını ötürür. Birincisi, Qarabağa ondan daha yaxındır və bölgədə nə baş verdiyini bilmək imkanları genişdir. İkincisi, Rus sülh məramlılarının fəaliyyəti Bakını qane etmir. Üçüncüsü, Rusiyanın siyasi və hərbi bürokratiyası Putinə bölgədəki vəziyyətlə bağlı real məlumatlar vermir. Rus sülh məramlı kontingentinin rəhbərliyinin ermənilərin sayını şişirtməklə maxinasiyalara yol verdiyi istisna deyil. Misal üçün 50 min adama gündəlik verilən qidanın yaxud bu yaxınlarda Qarabağa göndərilən 100 min vaksinin yeyilməsi ehtimalları var. Prezidentin bəzi hallarda maşınları erməni nömrələri yapışdırılır sözləri Laçın dəhlizindən erməni nömrələri ilə keçərək Xankəndinə yük daşıyan İranı ünvanlanıb və Bakı Tehranı da hər şeydən xəbərdaran mesajını verir. Ən vacib məqam isə İlham Əliyevin Qarabağdakı erməni vətəndaşlarla bağlı dedikləri idi. Prezident bildirdi ki, xunta başçıları ermənilərə imkan verərsə, onlar böyük məmnuniyyətlə Azərbaycan vətəndaşları kimi də yaşayacaqlar, çalışacaqlar, gələcəklər, gedəcəklər, o cümlədən iş dalınca gələcəklər, Ağdama da gələcəklər, Füzuliyə də hələ bizdən xahiş edəcəklər. Bu, Bakının erməni vətəndaşlarını xilas etmək planının anonsu hesab oluna bilər. Bunun sərhədlərin delimitasiyası prosesindən sonra separatçı rejimin ləğvi üçün istifadə olunacaq strategiyalardan biri olacağı istisna deyib.